Xəbər verdiyimiz kimi bugün paytaxtda dəhşətli qətl hadisəsi baş verib. Belə ki, 25 yaşlı Əhməd Əhmədovun aralarında yaranmış mübahisə zamanı atasını, anasını və az yaşlı qardaşını bundan əvvəl digər bir ünvanda paytaxtın Suraxanı rayonu Yeni Günəşli qəsəbəsi D massivi çox mərtəbəli yaşayış binasının 14-cü mərtəbəsində yerləşən bu mənzildə 27 yaşlı bacısı Elmira Əhmədovanı və onun az yaşlı qızını qətlə yetirməsinə əsaslı şübhələr müəyyən edilib. Faktla bağlı Xətai rayon prokurorluğunda Cinayət Məcəlləsinin xüsusi amansızlıqla qəsdən adam öldürmə və iki və daha çox şəxsi öldürmə maddələri ilə cinayət işi başlanılıb. Əhməd Əhmədov prokurorluğun qərarı ilə iş üzrə şübhəli şəxs qismində tutulub.